Elhamdülillah ve salatu ve selamu ve Resulillah. Ve Allah Resulü sallallahu aleyhi ve sellemin hadislerinden Ebu Hureyre dedi ki Allah Resulü sallallahu aleyhi ve sellem böyle dedi. Men ya'khudu anni ha'ulel kelimat. Menden bu kelimeleri kim götürer? Ve ya'melu bihinne av yuallimu men ya'melu bihinne. Onlara emel eder veya kim emel ediyse onu öğreder. Yani bu kelimeleri benden kim götürer? Ezberleyer, yatta saklayar ve emel eder veyahut da emel edene öğreder. Ebu Hureyre dedi ki, dedim ki men, ey Allah'ın elçisi. فَاَخَذَ بِيَدِي ve Allah Resulü sallallahu aleyhi ve sellem elimden tuttu. فَعَدَّ خَمْسًا ve beş şey saydı ve dedi ki, اِتَّقِ الْمَحَارِمَ bir haramlardan çekin. Tekun a'badin nas. İnsanların en abidi olasan. Ne şey oldu? Bir. Varda bima kasama Allahu leke tekun aghna nas. Allah Teala'nın sana böldüğüyle razı kal, insanların en zengin olasan. Üçüncü. Ve ahsin ila jarike tekun mu'minen. Komşuna yaxşılıq et, mümin olasan. وَاَحِبَّ لِلنَّاسِ مَا تُحِبُّ لِنَفْسِكَ تَكُنْ مُسْلِمًا özün üçün sevdiği şeyi insanlar üçün de sev, Müslüman olasan. Ve beşincisi وَلَا تُكْثِرِ الدَّحِكَ gülüşü, yani kehkehe ile gülüşü çoğaltma. فَاِنَّ كَثْرَةَ الدَّحِكَ تُمِيتُ الْقَلْبَيَةً çok gülmek kalbi öldürür. Ve burada diyor ki Allah Resulü sallallahu aleyhi ve sellem haramlardan çekin. İttaki, yani takvalı ol, maniye götür. Yani haramlara, Allah-u Teala'nın haram ettiklerine düşmekten hezer et. Uzak ol, ele olsa insanların en abidi olarsan. Yani Allah-u Teala'nın kulları içerisinde, Allah'ın kulları içerisinde en abid insan olarsan. Çünkü bir adam eğer haramları terk edirse, deməli, fərzləri də yerinə yetirir. Onda Allah-u Teala'nın ən abid qulu olur. Və Allah-u Teala'nın sənə böldüyü ilə razı qal. Yəni Allah-u Teala sənə dünyadan nə verir? Bununla razı qal. Mal, mülk, həyat yoldaşı, övladların və həmçinin zahiri görünüşün, bədən quruluşun, və həmçinin başqa nə varsa Allah-u Teala'nın sənə verdiyi hər bir şeydə razı qal ki, insanların ən zəngini olasan. Çünki kim yəni özü üçün Allah-u Teala'nın bölgüsü ilə razı qalarsa, qani olarsa, Allah-u Teala'nın ona təqdir etdiyi ilə qani olan insan başqalarının əlində olana baxmır. Yəni, başqalarında olanlara nəzər yetirmir, onu arzulamır və beləcə insanların ən zəngini olur. Heç kəsə, heç nəyə möhtac deyil. Və sonra deyir ki, qonşuya yaxşılıq et. Qonşuya yaxşılıq həm sözlə, həm də fiil, əməllərlədir. Onda deyir, mömin olarsan. Yəni, imanın kamilləşər. Qonşuya yaxşılıq etsən, imanın kamil olar. Hansı ki, indi biz görürsən, çox vaxt şikayət olunur ki, iman zəifləyib, iman azalıb və s. Bunlar hansı ki, vəhiy ilə deyilən kəlamlardır Allah Resulü sallallahu aleyhi ve sellem tərəfindən. Və sonra buyurur ki, insanlar üçün sev, özün üçün sevdiyi şey. Yəni, nə ki xeyir, insan özü üçün nəyi sevə bilər? Xeyirdən başqa heç kim sevməz. İnsan ancaq özünə xeyir sevir. Də, xeyir, sevmək də hüb qəlbdə olan şeydir. İnsanlar üçün sev. Yəni, qəlbdə olur bu sevgi. Ki insan özü üçün nəyi sevir, nə istəyir? Ancaq xeyir şeylər, dini və dünyalı məsələlər. İstəyirsən sən imanlı olasan. İstəyirsən sən əxlaqlı olasan. Ha? İstəyirsən ki Allaha ən yaxın qul olasan. İnsanlar üçün də bunu sev. Amma bəzi insanlar görürsən, insanlara qarşı sərt, şiddətlidir.
özü üçün istədiyini 5%-ni istəmir. Sevmir insanlar üçün. O sərtlik, o çobudluq, rəhimsizlik qəlbində olan sanki sərtlikdir, üzə çıxıb. Yoxsa qəlbində əgər bu duyğu olsa, özü üçün sevdiyini başqası üçün sevmək, insan heç vaxt başqalarına qarşı bu cür sərt yanaşmaz. Özü üçün sevdiyi xeyri başqası üçün sevər. Əgər belə olarsa, Allah-u Teala insanın qəlbindəki xeyrə görə, bu insanlara xeyir istəməyinə görə Allah-u Teala onun sözünə bərəkət verər. Allah-u Teala ətrafa bərəkət verər. Və etdiyi əməlinə görə, danışdığı sözə görə Allah-u Teala insanlara hidayət verir. Necə ki, məşhur Qulam hədisində, hansı ki, padşahın sehirbazı olur, sehirbaz qocalır, hansı ki, gənc oğlan o öyrədirdi ona. Hamı bilir də bunu, məşhur qissədir, məşhur hədisdir bu. Peyğəmbər sallallahu danışıb və sonunda nə olur? Oğlan, hansı ki, o məmləkətdə, o şəhərdə hamı padşaha iman etmişdi. Padşah deyirdi ki, mən sizin Rəbbinizəm və sehirbazla da bunun üçün yəni, köməkləşirdi ki, bunu insanlara bu ehtiqadı yer etmək üçün. Və sonunda ki, gənc oğlanın ixlasına görə, insanlara xeyir istəməsinə görə, insanların Allah-u Teala'yı Rəbb olaraq qəbul etsinlər deyə bunu istəməsinə görə, ki, insanlar da Allah'a iman etsin, insanlar da xeyir əhli olsun, bu sevgi istəyə görə, hansı ki, sonunda nə olur? Bütün insanlar iman gətirir. Məmləkət hamısı iman gətirir ki, deyirlər ki, əmənnə bi Rabbil Quləm, biz oğlanın Rəbbinə iman gətiririk. Ona görə insanın qəlbində xeyir istəmək insanlar üçün, ki, bu insanlar da bu xeyri bilsinlər, bu Allah-u Teala nimətini də açsınlar. Deməli, özün üçün, sevdiyin şeyi insanlar üçün sev, onda müsəlman olarsan. Yəni, İslamın kamil olar. Əgər bir insan özü üçün sevdiyi şeyləri başqa insanlar üçün sevmirsə, İslamı kamil ola bilməz. Əgər bir müsəlman istəyirsə, İslamı kamil olsun, tam olsun, özü üçün sevdiyi şeyləri başqa insanlar üçün sevməyə çalışmalıdır və sonra buyurur ki, çox gülmə. Çox gülmək qəlbi öldürür. Yəni, çox gülmək, xüsusən də qəhqəhə ilə, səslə çox gülmək insanın qəlbinə zülmətlər yerləşdirir. Və ondan sonra sanki ölü qəlb olur, yəni fayda əldə etməyən. Elə bir qəlb ki, nə mənfəəti qəbul etmir, nə də ki, xoşa gəlməz, məkruh şeyləri dəf edə bilmir. Və bu da Allah Rasulü sallallahu aleyhi ve sellemin cavami kəlim, yəni az sözlərlə çox mənalar əhatə edən danışığı hədislərindən idi. Və Allah Rasulü sallallahu aleyhi ve sellem səhabələrə elə tövsiyə edirdi ki, yəni çox şey cəm edən, faydalı, yəni sözlər az, kəlmələr az, yaxşı yadda saxlama olur, rahatdır, lakin böyük mənalar var. Və olduqca çox faydalar var, həm dünyada və həmçində axirətdə, həm eşidən insan üçün və həmçinində başqaları üçün də faydalı kəlmələr. Və Allah tərəfindən istəyirəm ki, Allah da bizi eşidib yaxşısına tabi olanlardan etsin. Allah Teala bizi Peyğəmbər sallallahu aleyhi ve sellemə həm sözlə, həm əməllə, həm də etiqadla tabi olmağa müvəffəq etsin.